Ermənistan prezidenti Armen Sarkisyan bugün müxalifət nümayəndələri ilə görüşməyi planlaşdırır. Bunu başnazir Nikol Paşinyanın istifasını tələb edən Siyasi Qüvvələr Birliyi müxalif Vətənin Xilası Hərəkatının nümayəndəsi İşxan Saqateliyan deyib. Onun sözlərinə görə əvvəlki görüş zamanı müxalifət öz mövqeyini təqdim edib və baş qərargah rəisinin istifası ilə bağlı məsələnin Konstitusiya Məhkəməsinə göndəriləcəyinə dair zəmanət alıb. Hələlik yekun cavab almamışıq. Bazar ertəsi gününə qədər müddətimiz var. Prezident Konstitusiya Məhkəməsinə müraciət etmək məcburiyyətindədir. Əks halda ölkədəki vəziyyət və sonrakı nəticələr üçün şəxsən məsuliyyət daşıyacaq. Siyasətçi həmçinin baş qərargah rəisini öz vəzifəsini tərk etməməyə çağırıb. Qeyd edək ki, prezident baş qərargah rəisinin istifası ilə bağlı fərman imzalamaqdan imtina edib və həmçinin fərman layihəsini Konstitusiya Məhkəməsinə də göndərməyib. Bu isə avtomatik istifanı nəzərdə tutur. Prezidentin mətbuat xidmətindən bildirilib ki, Armen Sarkisyan Konstitusiya Məhkəməsində fərman layihəsinin özünə deyil, silahlı qüvvələrdə kadr məsələsini tənzimləyən hərbi xidmət və hərbi qulluqçuların statusu haqqında qanunun müddəalarına etiraz edib. Bu arada Ermənistan müxalifəti parlament binası qarşısında miting keçirib. Aksiyada 2000-dən çox adamın iştirak etdiyi deyilir. Hadisə yerinə xeyli sayda polis cəlb edilsə də, onların əksəriyyəti qoruma ləvazimatı ilə təchiz olunmayıb. Bununla yanaşı xeyli sayda keçmiş hərbiçi də mitingə qoşulub. Ermənistanda Qarabağ məğlubiyyətindən sonra başlayan siyasi böhran fevralın 25-də baş qərargah rəisi və 40-adək hərbi rəhbərlik nümayəndəsinin baş nazir Nikol Paşinyandan istifa verməyi tələb etmələri ilə daha da kəskinləşib.